Hər vaxtınız xeyir, Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından Showbiz proqramını izləyirsiniz. Bugünkü verişimizdə məşhurlar haqqında danışacaq. Yay mövsümündə hər kəs dincəlməyə yer axtarır. Zəngin ulduzlar isə yayda istirahət etmək üçün şəxsi yay evlərinə gedirlər. Məşhurların yay evlərinə nəzər salmaq qərarına gəldik və ilk növbədə musiqi sahəsində ən çox pul qazanan müğənni və bəstəkar Taylor Swift-dən başladıq. Rhode Island-də 17 milyon dollar dəyərində olan bu malikanədə 8 yataq otağı var və okean sahilində yerləşən bu malikanəyə 5 hektarlıq torpaq ərazisi daxildir. Yüksək gəlirli musiqiçilərdən söz düşmüşkən, Billy Joel Florida ştatında 22 milyon dollar dəyərində 3 mülkə malikdir. Barbadoslu Rihanna ailə üzvlərini ziyarət etmək üçün Barbadosda təxminən 22 milyon dollara 5 otaqlı ev alır. Sean Combs East Hamptons-dakı Pozlu malikanəsində tez-tez məclislər qurması ilə tanınır. George Clooney-nin İtaliyanın Como gölü sahilində villası var. O hətta məşhur Ocean's 12 adlı filminin bəzi epizodlarını burada çəkib. Zavallı Jennifer Lopez isə 2013-cü ildə Hamptons-da özünə 10 milyon dollara ev alıb. Ciblərinə bərəkət. Ötən həftə Amerikada Atalar günü qeyd edildi. Justin Timberlake fərəhlə qürurlu atalar sırasına qoşulub. Rapçi Instagram hesabında şəklini yerləşdirərək mən atalar cəmiyyətinin yeni üzvü kimi bütün ataları təbrik edirəm. Gwyneth Paltrow keçmiş əri Chris Martin'in qızları Apple ilə çəkdirdiyi şəklini bölüşüb və ata-qız sevgisi kimi gözəl sevgi ola bilməz sözlərini yazıb. Beyoncé ərinin qızı Blue Ivy ilə şəklini bölüşüb. David Beckham isə bəxşişinin şəklini bölüşüb və möhtəşəm atalar günü hədiyyəsi sözlərini yazıb. Kylie Jenner isə atası olmuş Bruce Jenner ilə şəklini bölüşərək bu sözləri yazıb. Atalar günü mübarək mənim günəş üçün. Caitlin isə sən məni ata çağıra bilərsən, Kayla. Nə olursa olsun, mən həmişə sənin atan olaraq qalacağım, sözlərini yazıb. Bacıları Kim Kardashian isə bu anı Instagramda yerləşdir. Aktrisa Blake Lively zarafatla Atalar günü mübarək. Ryan Reynolds, uşağım doğulandan bəri mən hiss edirdim ki, çox güman ki, onun atası sən olmuşsan, sözlərini bölüşüb. Arnold Schwarzenegger'in oğlu Patrick Schwarzenegger Bella Tommy ilə birgə yeni filmdə çəkiləcək. Patrick və Bella 2006-cı ildə çəkilmiş Midnight Sun adlı Yapon filminə əsaslanan elə eyni adlı filmdə rol alır. Hekayə nadir xəstəlikdən əziyyət çəkən və günəş işığından ölə biləcək Kate haqqında. Əlbəttə ki, filmdə Patrick'in yaradacağı Charles obrazı ilə tanışlıq vəziyyətin dəyişməsinə səbəb olur və cütlük birgə yay romansı yaşayır. Patrick'in anası Maria Shriver Twitter hesabında oğlu ilə qürur duyduğunu bildirib və çox işləməyin nəticə verdiyini deyib. Britney Spears və Charlie Ebersole görünür biri-biri üçün yaranmayıb. 8 ay görüşdükdən sonra cütlük ayrılır. US Weekly yazır ki, onlar ayrılır. Britney sevgilisinin şəkillərini belə Instagram hesabından silib və bunun səbəbi haqda bir söz demir. 33 yaşlı müğənni prodüserla 8 ay idi ki, görüşürdü. Cütlük bunu nümayiş etdirməkdən çəkinmirdi. Hətta Instagramda birgə çəkdirdikləri şəkilləri yerləşdirmişdilər. Britney daha əvvəl David Lucado ilə görüşürdü və onunla da ayrılarkən bərabər çəkdirdiyi şəkilləri hesabından silmişdi. Britney'nin sosial şəbəkədə sadəcə bir neçə şəkili var. Ayrılığa nəyin səbəb olduğu barədə bir söz deyilmir. Hello jurnalı yazır ki, Lindsay Lohan Britaniya vətəndaşı olmaq istəyir. Ötən il Böyük Britaniyaya köçən aktrisa Londonu doğma şəhəri elan etməkdə qətidir. Lindsay bu ölkənin vətəndaşlığına müraciət edəcək
O, çox yaxşı yerdə qaldığını və Londonda tamaşada iştirak etməsindən məmnun olduğunu bildirib. O, hətta Britaniyanın onun həyatını tam dəyişdiyini deyib. Aktrisa şəhərin memarlıq abidələrinin inanılmaz dərəcədə gözəl olduğunu və boş vaxtlarında şəhəri gəzməyi xoşladığını deyib. Nəhayət ki, Lohan özünə yer tapa bildi və yeni həyata başlaya bilər. Londona köçməsində bir şey yaxşıdır ki, yeni ölkənin dilini öyrənmək lazım olmayacaq. Xatırladım ki, siz Amerikanın səsini www.amerikanansesi.org-da izləyə bilərsiniz. Bu həftəlik bu qədər. Gələn həftə eyni zamanda görüşənədək, salamat qalın.